Ukrayna silahlı qüvvələrinin Rusiyanın Belqorod şəhərinə raket zərbələri endirməsi yerli əhali arasında təşvişə səbəb olub. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi şəhər sakinləri qorxu və həyəcan içindədir. Qeyd edək ki, Belqorod vilayəti Ukraynanın Lugansk, Xarkov və Suma vilayətləri ilə sərhəddə yerləşir. Убегай, Сибирь! Убегай! Белгород, обстреливай дом! Так отходись. Это наши? Конечно, наши. А, блин! Ёпа, красота! Мамочки, надо током улетать.